Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətində 5 baş idarənin rəisi sərəncama göndərilib. Günün Səsi İnfonun məlumatına görə bunlar çağırış baş idarə rəisi general-mayor Çingiz Kiçikbəyov, kadrlar baş idarə rəisi general-mayor Azad Əliyev, təşkilat nəzarət baş idarə rəisi polkovnik Famil Aslanov, maddi texniki təminat baş idarə rəisi polkovnik Anar Əliyev və səfərbərlik baş idarə rəisi polkovnik Vəli Rızayevdir. Qeyd edək ki, bir neçə ay əvvəl Prezident İlham Əliyevin sərəncamı ilə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi Mürsəl İbrahimov bu quruma rəis təyin olunub.